insan olur. İnsanın ruhu azalır. Türkiye'ye gönderilen daha altı gazini sağlara. Salam, akşamınız xeyir olsun. Muğan Xəbərin 21.00 olan buraxılışını Şahnur Qasımovanın təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımıza baxaq. İlham Əliyev Rəcəb Tayyib Ərdoğana başsağlığı verib. Ermənistan tərəfindən Azərbaycan ordusunun mövqeyləri atəşə tutulub. Şirvanda polis əməliyyat keçirib. İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana başsağlığı verib. Başsağlığında deyilir, hörmətli cənab prezident, əziz qardaşım, Kastamonu, Sinop və Bartında baş vermiş sel fəlakəti nəticəsində insan tələfatı və dağıntılar barədə xəbər məni olduqca kədərləndirdi. Bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir, yaralananlara və xəsarət alanlara şəfa diləyirəm. Allah rəhmət eləsin. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Laçın rayonunun Qarıqışlaq yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 12-si saat 21:26-da Görüş rayonunun Xəzinəvar yaşayış məntəqəsində yerləşən mövqeylərindən Laçın rayonunun Qarıqışlaq yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini atıcı silahlardan atışa tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə avqustun 13-ü saat 02:30-dan etibarən isə Azərbaycan ordusunun Füzuli rayonunun Yuxarı Veysəlli, Xocalı rayonunun Sıxnaq yaşayış məntəqələri və Şuşa şəhəri ətrafındakı mövqeyləri atıcı silahlardan atışa tutulub. Bu istiqamətlərə atəş Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən həyata keçirilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimiz tərəfindən nəzarət altındadır. Bakıda sərnişin avtobusunda yanğın olub. Belə ki, hadisə metronun Xətai stansiyasının yaxınlığında qeydə alınıb. Bakıda sərnişin avtobusunda yanğın hadisəsi baş verib. Muğan televiziyası xəbər verir ki, hadisə metronun Xətai stansiyası yaxınlığında qeydə alınıb. Bakubas MMC-yə məxsus 21 nömrəli marşrut xətti ilə hərəkətdə olan 90JX216 dövlət qeydiyyat nişanlı avtobusun mühərrik hissəsi qəfildən yanmağa başlayıb. Sürücü dərhal avtobusu saxlayıb və sərnişinlər təxliyə edilib. Alovun qarşısı yanğın söndürən balonlar vasitəsilə alınıb. İmran Zeynalov, Muğan TV. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən uğurlu əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan məlumat verilib. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən uğurlu əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Muğan televiziyasına verilən məlumata görə şöbə əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə Masallı rayon sakini Gülnara Ağayevə saxlanılıb. Onun şəhər ərazisində kirayə yaşadığı və keçirilən baxış zamanı salafan bükümlərdə təmiz çəkisi 742 qram olan patı və şüşə adlanan psixotrop maddə, metamfetamin bir ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.
Kamran Zeynalov, Muğan TV. Son günlərdə ölkədə koronavirus pandemiyasına yoluxanların sayında kəskin artım olması səbəbindən vətəndaşlarımızın bu xəstəlikdən qorunması və onun geniş yayılmasının qarşısının alınması məqsədi ilə avqustun 14-ü Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən dezinfeksiya işləri aparılacaq. Son günlərdə ölkədə koronavirus pandemiyasına yoluxanların sayında kəskin artım müşahidə edildiyindən vətəndaşlarımızın bu xəstəlikdən qorunması və onun geniş yayılmasının qarşısının alınması məqsədi ilə paytaxt Bakı şəhərində kompleks tədbirlər həyata keçirilir. Bakı şəhər icra hakimiyyətinin mətbuat xidmətindən verilən məlumata görə, bununla əlaqədar Bakı şəhər icra hakimiyyəti tərəfindən ümumşəhər dezinfeksiya həftəsi elan olunub və bu tədbirlər çərçivəsində sabah, avqust ayının 14-ü səhər saatlarından etibarən Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən elan edilmiş Ümumşəhər Dezinfeksiya Həftəsi çərçivəsində şəhərin mərkəzi və qəsəbələrindəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksinini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı halda qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur. Azərbaycanın Pakistan, Moldova və Belarusdakı sabiq səfiri İsfəndiyar Vəhabzadənin Rusiya ərazisinə girişinə 50 illik qadağa qoyulub. Rusiya Daxili İşlər Nazirliyi Azərbaycanın Belarus, Moldova və Pakistandakı keçmiş səfiri İsfəndiyar Vəhabzadənin 50 il müddətinə Rusiya ərazisində girişinə qadağa qoyulması haqqında qərar qəbul edib. Stat. Bugün Qazaxıstan vətəndaşı Kuad Axmedov və Azərbaycan vətəndaşı İsfəndiyar Vahabzadənin 50 il müddətinə Rusiya Federasiyasına girməsinə icazə verilməməsi ilə bağlı qərarlar qəbul edilib. Statın sonu. Azərbaycanda ictimai iyaşı müəssisələrinə, atellərə və iri ticarət mərkəzlərinə getmək istəyən, yaşı 18-dən yuxarı olan bütün şəxslərdən COVID-19 pasportu tələb olunacaq. Bu qərar operativ qərargahın brifinqində əksini tapıb və sentyabrın 1-dən etibarən artıq tətbiq olunmağa başlayacaq. Bəs görəsən, vətəndaşlarımız vaksinasiya prosesində iştirak edirmi? Əməkdaşlarımız bununla bağlı paytaxt sakinləri arasında sorğu keçirib. İzləyək. Operativ qərargahın verdiyi qərara əsasən sentyabrın 1-dən etibarən ictimai yaşı obyektlərinə, iri ticarət mərkəzlərinə və otellərə yaşı 18-dən yuxarı olan şəxslər COVID-19 pasportu olmadan daxil ola və içəridəki xidmətlərdən istifadə edə bilməyəcəklər. Bəs insanlar bu səbəblərə görə peyvənd olunur, yoxsa könüllü olaraq? Vaksin olunmuşam, məcburi könüllü olmuşam. Tövsiyə indi məcburi könüllüdürsə olmalıyıq. Əlbəttə ki, könüllü şəkildə vaksinasiyada özümü iştirak elədim. Yəni, həm səhhətimizə, həm cəmiyyətimizi qorunmaq üçün məncə vacibdir. Yəni, koronavirus bəlası ilə mübarizə aparmaq üçün yəni, vacib bir şeydir. Azərbaycanda məcburi görürəm. Amma əslində qalmış könüllü olmalıdır. Vabşi, lüboy bir vaksinanı, yəni, fərqi yoxdur. Tövsiyə eləmirəm. Yəni, onun başqa bir əlacları vıxıdla, yəni, ola bilər. Mən könüllü olmuşam. Hə. Nə bilim, bir tərəfdən yaxşıdır ki, hamı vurdurur da. İndi, nə bilim, bəlkə də xeyir bundadır, mən bilmirəm dəqiq. Amma vurdu, ha, biz hamımız vurdurmuşuq. Məcbur şəkildə olmuşam. Çünki burdan ayrı ölkəyə xaricə, yəni təhsil alıram xaricdə. Ona görə məcbur olmuşam. 2 dəfə olmuşam. Yəni, məcbur şəkildə olmalıdır. Yəni, işə gedənlər üçün, yəni, təhsil alanlar üçün ayrı bir ölkədə falan nə bilim, yəni ki, olmalıdır. Xeyr, könüllü. Mən özüm həkim ailəsindənəm. Mənim oğlum da həkimdir. Bütün bu məsələ pandemiya başlayan kimi, oğlum həkim kimi birinci oldu vaksina və mənə də dedi ki, ay mama, mütləq sən vaksinirvatsı olmalısan. Hə, 2 dəfə mənə vurulub poliklinikamızda, 5 saylı poliklinikada. Çox akuratlı, hər bir şey yaxşı mənə vaksini vurulub. Mütləq, darı xanım, xayiş eləyirəm. Bu məsələyə ciddi yanaşmaq lazımdır. Hökumətimizin tərəfindən bizə hər bir şərait yaranır. Biz də hökumətə kömək eləməliyik. Hamı könüllü gedib bunu vurmalıdır. Çünki tarixi çox oxumuşuq. Tarixdə çox olub ki, cürəbəcür, çuma xəstəliyi, brüşnoy sif, belə-belə xəstəliklər olub, çoxlu insanlar qırılıb.
müharibədən də çox insanlar itirmiş, qırılıb. Ancaq vaksina vəziyyətdən çıxarıb, insanları bu vəziyyətdən çıxarıb, vaksina mütləq olmalıdırlar. Hamıdan xahiş edirəm Azərbaycan xalqımızdan ki, чтобы cavanlarımız yaxşı olsun, xoşbaxt olsun, sağlam olsunlar. Hamı vaksina olmalıdır ki, biri-birini zarazit eləməsinlər belə. 2 ay əvvəl qərar verdim ki, vaksin olmalıyam. Çünki artıq qərarlar çıxırdı ki, vaksin olmadan müəyyən yerlərə girmək mümkün deyil. Yəni, məsələn, indi iş yerlərində də artıq tələb edirlər ki, vaksin olmaq lazımdır. Digər insanlara da məsləhət görürəm ki, vaksin olunsunlar. Bu vacib bir məsələdir. Hamımızın xilası üçün önəmlidir. Könüllü olaraq vaksin olundum. Və belə əslində hamıya da tövsiyə edirəm ki, vaksin olunsunlar. Çünki yəni önümüzdəki həyat vaksinsiz məncə təsəvvür oluna bilməz. Çünki bütün yəni həyatımızın hər bir yerində bizdən vaksin tələb olunacaq. Elə bir vəziyyətə gəlib çıxırıq ki, hər yerdə vaksin tələb olunacaq. İdman zallarından tutmuş restoranlara, otellərə, əyləncə mərkəzlərinə istənilən yerə bundan sonra vaksinlə yəni keçməli olacağıq və ölkəni tərk etmək istəyəndə də vaksinlə vaksin tələb olunacaq bizə. Ona görə də vaksin olmaq yaxşıdır. Bir dənə pis tərəfi odur ki, bir vurdurulan günü deyirlər, nə bilim, onu eləmə, bunu eləmə, nə bilim, bir-iki dənə qadağalar var. O da ki, indi çətin olsa da dözülməz deyil. Yəni, dözmək olar, qatlanmaq olar. Könüllü edirəm. Bəli, o əlavə kim görürsən ki, deyirlər, üçüncü təlifa gəlir. Gələndə elə bil o adamı güngülvarı tutacaq. Yəni, təsir eləmir də. Elə mən ona görə də elə dedim ki, bəri başlayan bir yerə gedəndə deyirlər, yoxlayacaqlar, böyük marketlərdə, bir rayona bir yerə gedəndə o kağız olmasa bıraxmayacaqlar. Lazımdır. Dövlətimiz bizim üçün eləyir də, sağlamlığa görə eləyir. Çox adam vurdumur, amma düzgün eləmir. Lazımdır. Könüllü olmuşam. Bir söz deyə bilmərəm o barədə ki, nətər deyərlər. Məlumatım, dəqiq məlumatım yoxdur, amma olmuşam da, könüllü olmuşam. Yəni, mən heç bir pis reaksiya görməmişəm vaksinə. Aytac Ali, İmran Zeynalov, Rüfət Əzizov, Muğan TV. Və salam, mənim sizə çatdıracaqlarım bu saata və bugünə bura qədər idi. Qarşıda isə sizi həmkarım Aytac Ali'nin təqdimatında sabaha olan hava proqnozu gözləyir. Bizi YouTube, Facebook, Instagram və Telegram ünvanlarımızdan da izləyə bilərsiniz. Növbəti efir vaxtında görüşmək ümidi ilə bizi izləməyi unutmayın. Bakıda və Abşeron yarımadasında avqustun 14-də hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Abşeron yarımadasında gecə 25-28, gündüz 34-38 dərəcə, Bakıda gecə 26-28, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70%, gündüz 35-40% olacaq. Abşeron çimərliklərində şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərlikləri Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə və Zaqulbada 27-28 dərəcə, cənub çimərlikləri Türkan, Hövsan, Sahil və Şıxda isə 28-29 dərəcə isti olacaq. Avqustun 14-də Abşeron yarımadasında davam edən isti hava şəraiti fonunda zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq metastaz insanlar üçün əlverişsizdir. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çıxacağı, qısa müddətli yağış yağacağı, dol düşəcəyi ehtimalı var. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-40, bəzi yerlərdə 41-42 dərəcə, dağlarda gecə 16-21, gündüz 23-28 dərəcə isti olacaq. İnsan olur, insanın ruhu azalır.